niye başlayıram? Yine sen yapıştın. Niye ben başlamalıyam ki? Evde de ben, çölde de ben, konaklıkta da ben. Bu ne demeydi? Başta da. Demirsen ki, demirsen ki söz sahibi evde kişidir. Buyur. Yok, öyle burada sen buyur. Hal-hazırda en bakımlı kanaldayıq. Onda belə dayım, kişi mənə dilini kəsirlər. En bakımlı kanaldayıq və biz Fortuna verilişinə başlayırıq. Həm də necə? Teymur müəllim, qız atasındakı obrazı Vidadi və mən Mətanət və obrazda adım necədir təqdim elə? Nəzakət. Nəzakət. Kürəkənim də ki, bilirsiniz də kimdir, bu verilişin yarı yaraşığı, işığı, ulduzu mən tərəfdən olacaq bizim Səbuhi, yəni Coşğun Viləş. Çox yaxşı təqdimatdır, mən bəyəndim, mən də tamaşaçıları salamlayıram. Bu, ən baxımlı kanalın, ən baxımlı serialı bizim serialdır. Ən baxımlı verilişi də bizim kürəkənimiz çalışdığı Fortuna verilişi də. Demək, mən də Akşin bəyi dəvət edəcəm. Elə bilirəm ki, siz o serialda da belə aranızda münasibətlər yaxşıdır. Siz bir yedərik, siz bir yedərik. Hoş gördük. Hoş gördük, buyurun. Eşidək sizi. Hoş görək, heç olmasın. Mamulya, necəsən Mamulya? Necəsən Mamulya? Hə, gedib Mamulya. Teymur müəllim elə dəvət elədi ki, Akşin elə bir toydadır. Kimsə çaxın dəvət elə ki, Akşin gəlsin, bir iki kəlmə söz desin, geçsin. Fortuna verilişinə biz başlayırıq. Hər vaxtınız xeyr olsun. Ekran qarşısında əyləşib bizi izləyən bütün tamaşaçıları salamlayıram. İnanıram, inanmıram, bilirəm ki, 100% ekran qarşısında əyləşənlər bu dəfə Fortuna verilişinə başdan ayağa kimi baxacaq. Çünki çox maraqlı demiriyi, bomba kimi bir veriliş gəlir. Çünki orada nəzakət var, yəni Mətanət xanım. Teymur mənim tanışan təqdim edir, Akşin, özüm bilərsən. Mən sözlərinə qoşuluram Coşqunda, oradan da bugün çox maraqlı bir efir təqdim edəcəyik tamaşaçılarımıza və mən də öz növbəmdə tamaşaçılarımızı salamlayıram, xoş gördük əziz televiziya tamaşaçılarımız və qonaqlarımızı salamlayıram. Mətanət xanım, Teymur müəllim, bir daha xoş gördük. Bu dəfə qonaqçım biz gəldi, Akşin. Amma bir xanımı da biz bura dəvət etmək istəyirik. Tanıdığım bir xanımdır, hətta burada görəndə təəccübləndim. Çünki bir gün əvvəl həmin xanım mənə mesaj yazmışdı ki, Mətanət, təsadüfü ki, mən bir verilişdə aparıcılığa başlayacağım və sənin biri xeyir duava ehtiyacım var. Dedim, əstafullah, gəl ay Kəmalə, gəl görək. Qismətə bax, gəlib burada gördüm. Anam sənə qurban, ay sarı köynək, bu belə sarı köynək. Görürsünüz, bunlar hanım diş baltanındadır. Ümumiyyətlə, rəngləri, Teymur müəllim, həmişə, siz qız atasında da beləsiniz, bütün rəngləri dəyişirsiniz. Mən dişləni görəndə onun ağlı başından çıxırıq, ona görə. Narıncı biraz xatalı rəkdir, dədəm demək olmaz, sarı yaxşı. Hə, halal olsun Teymur müəllim, halal olsun sizə. Və Coşqun, Mətanət xanımın dediyi kimi artıq bu həftədən etibarən Kəmalə xanım bizimlə bərabər olacaq və finish həftində məhz qaliblərimizi Kəmalə xanım təqdim edəcək inşallah. İstərdim sözü verim, hələ özü də tamaşaçılarımızla salamlaşdıq. Bütün tamaşaçıları salamlayıram, öncəlik sizə salamlayıram. Sizin yanınızda danışmaq həqiqətən mənə çox çəkilir. Mətanət xanım mənim üçün çox dəyərli bir insandır, həqiqətən də. Bugündən etibarən finiş qətində məhz mən burada sizi gözləyəcəm, amma mən düşünürəm ki, bugünkü yarışma digərlərinə nisbətən biraz gərgin olacaq. İstərdik ki, məkanlarımızı təyin edək. Bugün hansı istiqamətə gedirsiniz? Biz gedirik Fəvvarələr meydanına. Biz də gedirik Filarmoniya bağına. Çünki mən çox sevirəm Filarmoniya bağına. Xaric edilən Filarmoniya bağına getməyik. Sən dedin ki, biz gedirik Malakana. Sən gedirsən Malakana. Sən o yana, biz bu yana. Yox, məhçikimiz də o yana gedirik. 1, 2, 3, getdik. Bəli, əziz tamaşaçılarımız. Mətanət xanımı burada necə keçdimsə, proqramda da inşallah qalib elə biz olacaq. Başladı. Məni bezdirən qız budur. Covid pasportunuz var. Hər iki doza. Bəli, hər iki doza. Üç sualımız belə olacaq. 2x2 neçə eləyir? 90. Bəli, cavab tam doğrudur. Get, baba, get. Qarqalar orta hesablar neçə il yaşayır? 52. Bravo, cavab doğru deyil. Get, imət. Mənim deyil, nəvəm bu boydadır. Yeah!
Bəli, əziz tamaşaçılarımız, biz artıq Teymur müəllimə təbii ki, qeyd olunan məkandayıq, Malakan bağındayıq və çalışacağıq ki, bu gün burada öz iştirakçımızı tapaq və ən qısa zamanda finiş xəttinə çataq. Teymur müəllim, necəsiz? Özünüzü necə hissedirsiniz? Həyəcan var mı? Həyəcan məndə var, çox başqa şeylərə görə. Bu məkan bizim oxuduğumuz tələbə vaxtımızda Azərbaycan Dövlət İncəsənət İnstitutunun binası burada yerləşirdi. Bizim demək olar tərbəçiliyimiz, gəncliyimiz bax, bu məkanlarda, bu küçələrdə, bu bağlarda keçib. Ona görə çox həyəcanlıyam. Üstəgəl verilişdə qalib gəlmək həyəcanı. Bəli. Əziz tamaşaçılarımız, digər komandanı zəngin gözləyirik. Digər komandana danışdıqdan sonra təbii ki, artıq vətəndaşlarımıza nə edəcəyik? Təbii ki, yaxınlaşacağıq. Odur ki, Fortuna proqramını izləməkdə davam edin. Mətənd xanım, biz gəldik deyilən ünvana çatdıq. İndi gedirik. Bəli, bəli, gəldik, çatdıq bura. İndi biz nə edəcəyik? Aksiyonu gözləyirik. Video görüntü ilə əlaqə saxlayacaq. Bir-birimizi gördükdən sonra motor veririk və verilişə start veririk. Deyirəm, sən necə inanırsan aksiyona? İnanma, ya heç kimə. Rəqibin deyil sənə. O bilir sən nədir. O orada, burada yox, burada yox. O bizim kimi full heç nə edə bilməz. Və elə düz dedin ki, bizim... Full. Bizim verilişin xüsusi sponsoru Full İçkilərdir. Full İçkiləri qırmızı və ya göy qabda var. Bir də Full İçkilərin aisli çayları var. Sən nə bilirdin ki, mən şəftəli içkisini sevirəm və ümumiyyətlə, mən gündə bir iki dənə, üç dənə bundan içməsəm özümə gələ bilmirəm. Mən səni sevirəm, ona görə bilirəm sən nə sevirsən. Və o aisli çaylarda mango, ananas, şaftalı, bir də limon var. Sənin sevdiyin şaftalını sənin üçün gətirdim. Siz də Full İçin Full yaşayın. Tamam. Getdik. Baxımlı kanalın efirində bizim özümüzdə sevə-sevə izlədiyimiz artıq illərdir Qız Atası serialı var ki, siz orada baş rollardan birində iştirak edirsiniz. İstərdim ümumiyyətlə bu serialla bağlı fikirlərinizi alaq. Qız Atası serialında artıq 8-ci mövsümdür. Tamaşaçılar tərəfindən... Az zaman deyil məncə. Hə. Tamaşa, elə bilim, elə ən uzun ömürlü serialı belə götürəndə. Bu telefonu açmayacaq da, bu uşaq telefonu açmayacaq. Davam eləməkdədir. Hələ ki, tamaşaçısı var, sevirlər, baxırlar, bizə maraqlı suallar verirlər, ailə münasibətləri var, hamının baxa biləcəyi serial. Mən bu telefonu açmır da. Sən ondan niyə zəng edirsən ki ona? Mən ona zəng vururam ki, biz motor verməliyik burada. Nə olar, motoristin yanına gedək biz. Motor verməliyik, amma Akşin hər zaman kimi telefonu açmış. Nə üçün elə eləyir? Xoş gördük dostlar, necəsiniz? Onları salamlayaq buradan. Tapmısan iştirakçını, ay Akşin, telefonu da açmırsan. Akşin elə bir pasporta şəkil çəkdirir. Biz ünvandayıq, sizi gözləyirik, bayaqdan zəng vururuq. Nəysə, bağlantı yaranmır. Amma hazırsızsa biz motor verək. Bəli, təbii ki. Başladı. Motor. Getdik. Motor, getdik. Salam, xoş gördük, necəsiniz? Adınızın zəhmət olun. Seymur. Seymur bəy, istəyərsiniz 3 günlük gedərsiniz Qəbələdə, necə lazımdır istirahat edək? İstəyərəm. Fortuna verilişini izləmişsiniz? Bəli. Fortuna verilişində öncə birinci biz soruşuruq, COVID pasportu varınızdır? Bəli. Hər iki doza? Bəli. Biz sizə iki sual səsləndirəcəyik. Sualları doğru cavab versəniz, gedirik finiş xəttinə, Sən Cavid Parkına. Qalib olsanız, istədiyiniz vaxt gedə bilərsiniz istirahətə. Hazırsınız? Bəli. O zaman, Teymur müəllim, nəyə gözləyirik? Başlamalıyıq suallarımıza, bəli. İlk sualımız belə olacaq. Qarğalar orta hesabla neçə il yaşayır? 100, 180, 120, 300 yoxsa 200? 30 saniyə vaxtımız var. Doğrusu, yəni, eşitdiyimizə görə 300. Siz eşitmədiyinizə görə düşünün də. Qarğa saxlamışsınız, nə bilirsiniz ki, siz ki, qarğa 300 il yaşayır? Orta desə 180. Əminsiniz? Bən. Təsdiqləyim? Bən. Əziz tamaşaçılar, qarğalar orta hesabla 120 il yaşayır. Təəssüflər olsun. 120 il idi. Sağ olun. Xanımlar, salam aleyküm. Necəsiniz? Əla.
Əlasız. Onda daha da əl olmaq istəyirsiniz. Daha da əl olmaq. Onda bir dənə mətanəti gör. Yaxşı olun. Özünüzü təqdim edin. Aynur. Aynur, neçə yaşınız var? 20 yaşım var. 20 yaş harada təhsil alırsınız? Təhsil almıram. Neynirsən? Tarkovada gəzirsən. Baxın, vaxtı neynirsən? Hava pasportunuz var? Bəli, var. Hər ki var. Deyən bir dəqiqə. Harada işləyirsən? Orta şirkətində. Məni bezdirən qız budur. Budur mu? Bezdirən qız budur. Hər gün mənə zəhv vurur ki, sənin maşınına sığortası qutarı sığorta eləyər. Belə, Aynur, Fortuna verilişindən ATV kanalında, ən baxımlı kanalda hal-hazırda efirdəsiniz. Evdə eşikdə əgər bilmirlərsə bu ərazidəsiniz, salam göndərə bilərsiniz. Anaya, ataya, kimsə varsa evdə. Ailə üzvlərimə salam göndərirəm. Və keç. Müdür bilir, müdür bilir. Müdür. Bəli, bilir. Abet vaxtıdır da, nahar vaxtıdır. İştirakçı olmaq istəyərdiniz Qəbələyə, 2 günlük dincəlməyə getmək istəyərdiniz. İstəmərəm. Səni heç saxlayan da yoxdur, valla, get, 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 valla, get. Səni heç saxlayan da yoxdur burada. Bir də mənə zəng vurma, Aynur. Mən Fortuna verişidir. İzləmişsiniz Fortuna verişidir. Bəli. Bax, yaxşı. İstəyərsiniz 3 günlük gedəsiniz, gözəl istirahat edəsiniz, pulsuz padası. Əlbəttə ki, kim istəməz ki? Covid pasportunuz var. Var. Hər iki doza. Bəli, hər iki doza. Biz istərdik ki, növbəti etapda suallarımıza keçidələr. İlk sualımız çox maraqlıdır. Dünyada sənaye üsulu ilə ilk neft quyusu hansı ölkədə qazılmışdı? Və 30 saniyə vaxtımız var. Çox asan sual olduğu üçün variantlar səsləndirməyəcəm. Azərbaycan. Neçənci ildə? Onu yalan deyirəm. 1846, 1918, 1958, 1844. Yəni düşünmədən cavab vermək istəyirsiniz. Əminsiniz? Bəli. Tərmin müəllim, siz nə düşünürsünüz? Nə barədə? Cavab sizcə doğrudur, yoxsa yanlış? Yox, elə bilirəm ki, cavab yanlışdır. O, ötən əsrə gedir də, daha doğrusu 19-cu əsrə gedir. Azərbaycanda, Bakıda ilk sənaye üsulu ilə neft çıxarma. Bilirsiniz, 1844 ola bilər? Yox, variantı hansı idi? 1844, 1846, 1918, 1958. Yəni, o dəqiq 20-ci əsrdə deyil. 20-ci əsrə qədər artıq Bakı dünyanın neft paytaxtı idi. Yaxşı, bizim iştirakçımız görsən son olaraq nə deyir? 1844. Vaxt itirmədən istəyirəm ki, əziz tamaşaçılarımız cavabı təsdiqləyim. Dünyada sənaye üsulu ilə ilk neft quyusu Azərbaycanda 1846-cı ildə. Bəli, bəli, qazılmışdır. Təşəkkür edirik. Xoş oldu sizi tanımaq. Sağ olun. Tamam eləyin istirahat. Bəli. Elə burada istirahat edin. Qardaş, adın nədir? Nicat. Nicat. ATV telekanalı Fortuna verilişi. Biz sənə 2 dənə sual veririk. Əgər COVID pasportunda varsa, hər iki vaksin varsa. Əgər tapdınsa onu, biz göndəririk səni 3 gün Qəbələ şəhərində 5 ulduz oteldə dincəlsən rahat şəkildə. Razı. Nə deyirsən? Yaxşı. Mətan xanım deyir, yaxşı. Razıdır. Yaxşı. Coğrafiya ilə, ümumiyyətlə astronomiya ilə, bu elmlərlə aran necədir? Yoxdur, heç birinin aram yoxdur. 2 bir 2 neçə eləyir? 4. 4-dünüzdə 4 gələndə? 8. 8-dən çıx 3. 5. 5. Deməli, 5-ə layiq cavab verəcəksən. Beləliklə, sonuncu ay tutulması bir neçə belə deyək də, gün bundan əvvəl baş verdi. Yəni, 2021-ci ilin sonuncu ay tutulması. Və ayla bağlı maraqlı bir sualı indi Coşqun bizim üçün səsləndirəcək. Nicat, diqqətli ol. Bəlkə sən də bilirsən, kömək eləyə bilərsən dostuna. Bəli, iki dostdan fərqi yoxdur, yəni köməkli eləyə bilər. İki nəfər gedə bilərsiniz də. Hə, tamam. Fərqi yoxdur. Amadan da yer qalsa üçüncünü də götürür. Yaxşı, ayın bütöv şəkildə görülmədiyi yeganə tarix. E, 2001, 1865, 1990, 1966, 1976. 1865. 1865. Nə bildin? Nə bildin? Təqribi verdim. Təqribi, intuisiyan. Hə.
1865. Niye demedin diğer meselen cevabı? Niye 1865? Yok sen öyle o vakit yaşamışsan dakikdi. Aynı zat sen şama, sen yaşamışsan 1865. yılda. Zarafatsız. Bunun böyüğünden kuzu köserim. Hakikaten doğru cevap verdi. Cevap doğrudur. Bravo. Algışlayak da algışlayak. Davam edirik Teymur müəllimin iştirakçıq darışımıza və növbəti istəyirəm ki, xanıma yaxınlaşaq. Xanıma, COVID pasportunuz var? Var. Hər iki doza var? Var, iki. Teymur müəllim, tapmışam. İki sualımıza da doğru cavab versəniz, biz sizi istirahətə göndərməyə şansımız var. İki nəfərlik Qəbələdə. İstəyirsiniz mi? İstəyirik. O zaman vaxt itirmədən suallarımıza keçid alaq. İlk sualımız belə olacaq. Teatrda tamaşanın pərdələri, yəni hissələr arasında verilən fasiliyə nə deyilir? 30 saniyə vaxtımız var. Antrakt. Əminsiniz? Bəli. Təsdiq deyək. Çatdılar. Bəli, doğrudur cavab. Təbrik edirik sizə. Bəli. İç qüllə sahadı neçənci ildə düzəldilib? Cavab yenə yoxdur. Cavab yenə yoxdur. Yenə variantlara getdi. Məhz yenə variantlara gedir bu. Buradan elə bir kimsə görüb bayaqları gəldi buna dedi, ona görə deyir. Mənə elə gəlir, kimsə gəldi, səsləndirdi. Yoxsa yox, zarafatsız. Yox, oradan göz qaş elədi. Yaxşı. Onda gəlb elə eləyək də. 1345, 1404, 1216, 1432, 1534. Vaxtımız azdır, vaxtımız azdır. 1534 deyir. Son qərar. 1534. Son qərar. Sondur. Verdim, getdi. Bravo! Sən doğru düzgün cavabı tapa bilmədin. Alqışlayaq, alqışlayaq. Nicat, əla idi, super idi. Səni təbrik edirik, çox qəşəng idi. Sağ olun. Yox, Nicatın qardaş, sən deyən kimi həqiqətən yaxşı baş işləyir. Qardaş qaçırır nə isə. Sağ olun, getdik. Beləliklə, biz qalib axtarmalıyıq və iştirakçının axtarışı davam edir. Edir, getdik. Qarğalar orta hesabla neçə il yaşayır? 100, 180, 120, 300 yoxsa 200? 300. Soram, siz nə deyirsiniz? 300. Mən də 300 deyirəm, bəli. Amma mən isə deyirəm ki, 120 il. Bəli, təəssüflər, 120 ildir. Təşəkkür edirik, xoş oldu sizi tanımaq. Ekologiya qaydasında olanda 300 il yaşayıblar. Görünür, mən də 300 bilirdim. Görür ki, küfür. 300. 120 ildir. Necəsiz? Covid pasportunuz var. Biz də tələsirik. Sizi qalib eləmək istəyirik. Mətanət xanım gəlbi. Uşağın onda niyə dayanmışıq? Hara qaçırsan, ay Mətanət xanım. Tələsirik biz. Necə yanı? Hara tələsirsiniz? Cavan qızlar. Hara tələsirsiniz? İşe. Kime gəlirsən sən? Bu vaxt işə gedənlər. Bax, bu nə bu vaxt? Saat neçədir yenə görmək? Bu vaxt iş olur. Saat 3. Saat 3 deyəndə nahar. Diyeta dayıq hamımız, elə şey olur. Özdə baxan, yox. Bax, alışveriş eləyiblər, indi çəkmirik onu. Alışveriş eləyiblər, deyirlər ki, tələsirik. Fortuna verilişində. Naharı Qəbələdə də eləyə bilərik. 300-500-lu otel, bəli. Otel, necədir? Bax, rəfiqənizi də götürüb gedə bilər. Neyin əməlisiniz? Siz heç nə, biz sizə 2 dənə asan, 2 dənə də çətin, 4 dənə də asan bir dənə sual verdik. Necə elədir? Çox oldu. Yaxşı, onda 2 dənə. Covid pasportunuz yəqin ki, var. Var. Hər iki vaksin də var. Var. Kölgəyə keçək, çəkilişimiz günəşdə biraz fərqli olunacaq. Gəl. İynəyimizi çıxarırıq və diqqətlə sualımıza qulaq asırıq. İndiyə qədər qeyd olunmuş ən böyük dalğanın hündürlüyü nə qədər olubdur? Aha. 85 metr, 95 metr, 60 metr, 18, 40 metr. 90 metr, qardaş tapdı. O səhərdən bizlə fırladı. Hara gedirik, çəkiliş. Yox, hər hansı bir rəqəmi tapdı da. Bək vakaldadır, qardaş, bək vakalda. Ən hündür, ən hündür. Dalğa da var, dənizdə dalğa, ən hündür. Hara qalxıbdır? Saçları nə yorulsun? Yaxşı eləyirəm. O da nə anası çan-çan, yazıqla əlindən qatırır sən kürəkənlərin. Vay da. Bilmən, bilmən. Bilirəm, bilirəm. Olursa yazıq, biri var. Saçım qalmayıb, nə deyirik? Nə deyirik? 18. 18 metr. 5 metr. Nə belə aşağıda? 5 metr, 18 metr. Məhz üçün də mən belə üst-üstə qoysam 18 metrdir.
Sən bəzən dalga. Gedirsən, dalgada durursan. Ay, səni dalga aparmasın, yazıqsan. Dalga. Son qərar nədir? Son qərar. Git bala, git. Sağ olun, sağ olun. Cavab düzgün deyildi. Tevim mənim çətin deyil ki, iştirakçı axtarmaq, insanlarla ünsiyyət. Yox, burada ünsiyyət çətin deyil, amma parkda istirahat edənlər azdır. Ona görə bizim öz adamımızı tapmağımız da biraz çətindir. Bütün xanımlara yaxınlaşacaq Tevim mənim burada. Xanım, salam, xoş gördük. Xanım, xoş gördük. Covid pasportunuz var, hər iki doza var. İnşallah Allah saxlasın. İstəyirsiniz 3 günlük nəvənizlə, ailə üzvlərinizdən bir nəfərlə istirahətə gedəsiz qələbə. Mən bunu yerləyərəm. Mənim də elə nəvəm bu boydadır. Allah saxlasın. Yox, gedə bilmərik. Niyə? Ev imkan, ailə vəziyyət. İmkan, hə. İcazə verir. Bugün çox çətindir əziz tamaşaçılarımız. Biraz iştirakçı axtarışımız yubanır. Hava yaxşıdır, amma istirahat edənlər, az söhbət edənlər. Mən bilirəm ki, aqsaqqal istirahətə ehtiyacı var. Necəsiz, kefin zəfə alınır. Biz indi gəldik Qəbələdən. Neynirdiniz Qəbələdən? Getdik, yiriyişdik, keyf elədik gəldik. Hansı məkan? Bir dəfə əlim götürmüşdürüz, elə də. İzləmişsiniz verişimizi? Qardaşım da. Bəli, təmin. Mən həmişə izləyirəm. Var olun, minnətdar. İstəyərsiniz, indi sizi göndərək istirahətə. Yaxınlaşır əziz tamaşaçılarımız insanların daha çox olduğu əraziyə. Salam xanımlar, xoş gördük, necəsiz? Covid pasportunuz var? Bəli, var. 3 günlük ailənizlə istirahət edəsiniz, pulsuz Qəbələdə. Partuna verir. Yox, istəmərəm. Niyə? Ehtiyacımız yoxdur. Pulunuz var, siz gedib özünüz dincəlirsiniz. Demək olar ki. Evladınızla, yoldaşınızla gedib dincələ bilərsiniz. Əsas odur, sağlamınızı doğuracaq. Yox, yox, çox sağ olun. Xanımlar, salam, xoş gördük. Necəsiniz? Covid pasportunuz var? Bəli. İstəyərsiniz, 3 günü gedib ki, xanım dincələsiniz. Necə lazım? Yox, çox sağ olun. Siz mənə təklif edəsəydiniz, mən hə deyərdim. Sağ olun. Necəsiz? Sağ olun ya. Burada əməliyyat olmuşsunuz? Burada. Keçmiş olsun. Covid pasportunuz var? Var. Hər iki vaksin var? Var. Bir gözəlliyi ondur. O 10-cu da məhz burun əməliyyatıdır. Düz eləmişsiniz. Sizə nə cür xoşdursa elə deyilir. Sağ olun. Biz sizə iki dənə sual veririk. Əgər düzgün tapsanız, gedirsiniz 3 gün Qəbələ şəhərində pulsuz 2 nəfər dincəlsiniz. Nə sual? Mənim sevimdə. Mən də sevimdə. Kürəkən. Xoş oldu bizə. Xoş oldu canımız. Orada YouTube-dan izləyirik sizi. Baxın. Oradan haradan? Fransadan. Bunun adı nədir? Çox sağ olun, bu Nina. Nina, Nina, gəl yanıma, gəl, gəl. Çox sağ olun. Sağ olun, sağ olun, var olun. Var olun. Müsalə xanım, sual verdik. İndiyə qədər dənizdə ən çox hündürlük olan dalğanın metr olaraq, neçə metr olubdur? Bu boyda qız, dənizdə nə işi var o dalğanın yanında? Bu nə sualdır? Elə mən boyda olar, 1.50. 1.50. Variantlar səsləndirin. Hə, səsləndirin. Yaxşı, 95, 85, 16, 70, 50. Test, test. 95. Niyə 95? No, 95, nə olur? Reis, 95. Özün boyu 1.50-dir, 1.95 olsun. Biri demədi, 95-i dedi. Hə, ay, sağ ol. Son qərar. Axırıncı? Olmuş sağ ol. Baxma, bilmir o sizdə. O şəkil çəkdədə qaç deyil. 52. Son qərar? Ayda hamısı saydım, da da 50 onda. 18 də var idi. 18 oldu. Biz nə edirik? Bizi çaşdırdın, heç nə. Bravo! Cavab doğru deyil. Getdik məhz. Sağ olun. Gəl
yaxınlaşaq bu cavan oğlana. Salam aleyküm. Adın nədir qardaş? Paşam. Paşam, necəsən? Nə gözəl adı var, Paşam. Paşanın neçə yaşı var? 22. Maşallah olsun. İşləyirsiniz, təhsil alırsınız? Təhsil alıram. Harda? İnşaat memarlığında. Oo, memarsız. Onda yaxşı. Mətən xanım sənə sual verəcək. Sual verirəm. Bir memar kimi, əslində elə memarın da o işdə böyük bir əli var. Sumqayıt şəhəri neçənci ildə yaradılıb? Yəni, bax, deyirlər ki, bu növrəsi qoyulub. Məhz bu ildə, əgər cavabın varsa, o dəqiqə verirsən, yox, biz bir neçə variant verəcək. Yoxsa, yox, gördün, taba bilməsə, məhzin gözünün içinə baxarsan. Çıq, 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 saatlar getdi. Variantlar veririk. Buyurun. 52, 49, 50, 53. 52, 49, 50, 53. Getdik. Məhzular şəhəri 49 mu? Dəqiq. Bəlkə biraz fikirləşəsən. Mən dedim bilmirəm, amma belə birdən bir heç fikirləşmədən dedin 49. Göz yaddaşının təxmini yadda qalmış. Kimyaçılar şəhəri, biləm 49 kimi yadında qalmış. Səhv etmiş ola bilərəm. Yani. İndi o bir mahnı var, deyir, canlanır həmişə, deyir, El Sumqayıtda xarigələr yaradır, Çöl Sumqayıtda. Onun kim yazıb, onu da bilirsən? Yaxşı, Mətanət xanım harada yaşayır, onu bilirsən? Bakıda. Niyə Bakıda? Hal-hazırda. Bəlkə hansısa bir rayonda, bölgələrdə yaşayır? Yox, an etibarilə buradadır, ona görə. Yox, an etibarilə buradadır, amma yaşayış yeri harada? Ha, yaşayış yeri də Bakı olmalı, çünki Bakı televiziyasında işləyirsə, yəqin Bakıda olmalı. Yox, əslində mən bir Sumqayıt sakini kimi, mən elə Sumqayıtda doğulmuşam və Sumqayıtda da yaşayıram və çox sevindim ki, fikirləşmədən 1949-cu ili çox dolğun və dəqiq dediniz. Paşa, təbrik edirəm sizi. Bravo! Necə insanı tanıyıram, psixoloq Mətanət. Oradan gələn kimi bildim, həm fəal insansız, həm də bilirsiniz, kompleksiz insansız. Mən sevirəm belə insanları. Qardaş, COVID pasportunuz var. 3 günlük istirahətə göndərək sizi Qəbələyə. Var, var. Var. Hər iki doza var. Var. 2 sual səsləndirəcəyik Teymur müəllimlə bərabər. Doğru cavab versəniz, 2 nəfərlik Qəbələdə gedib dincəlmə imkanınız var. Tufandağda. İstəyərsiniz? Yoxlayaq da şansımızı. Yoxlayaq. O zaman özünüzü təqdim edərdiniz adınızı? Adım Orxandır. Orxan bəy, izləmişsiniz Fortuna verilişini? Fortuna verilişini, bəli. O zaman mən düşünürəm ki, sizin üçün asan olacaq. Sualınız belədir. Dünyada sənaye üsulu ilə ilk neft quyusu hansı ölkədə qazılıb? Amma neçənci ildə? 1846, 1844, 1854, 1859. 30 saniyə vaxtımız var. Hesab edirəm ki, 1846. 1846. Düz deyir Teymur. Düz deyir. Həminsiz. Mən deyə bilirəm. Siz son qərarınızdır? Bəli, bəli. Əziz tamaşaçılar, zaman itirmədən istərdim təsdiqləyim. Bəli, Azərbaycanın 1846-cı ildə qazılıb. Növbəti sualımıza keçid alırıq. Ona da doğru cavab versəniz, təbii ki, biz sizi finiş xəttinə çatdırmalıyıq. Razısınız bizimlə getməyə? Buyurun, buyurun. Tamam. Dünyanın ən duzlu dənizi, qırmızı, qara, mərmərə, aralıq, yoxsa Xəzər dənizi? 30 saniyə vaxtımız var. Çoxu deyir Xəzər dənizi. Yox, Xəzər dənizi deyil. Mən başqa dəniz bilirdim. Heç mən bildiyim dənizin adı o siyahıda yoxdur. Onda deyil, Teymur məlum. Çəkdənlərin içərisində ən duzlusundan gedir söhbət. Son qərarınız nə oldu? Xəzərdə amma mənə baş... aralıq olsun onda, aralıq dənizi olsun. Gəl son qərarı soruşuram və cavabı təsdiqləyirəm. Aralıq. Xəzər yoxsa aralıq? Aralıq dənizi. Aralıq dənizi. Təsdiqləyin. Təsdiqlə cavabı, mən nə deyirəm? Bəli, cavab tam doğrudur. Təbrik edirik sizə. Əziz tamaşaçılarımız, bugünkü bizim iştirakçımız Orxan bəy idi, qalib idi. Teymur müəllimlə bərabər gedib iştirakçımızı qalib etmək. İkinci sualım gəlsin. İndiyə qədər qeyd olunmuş ən böyük dalğanın hündürlüyü nə qədərdir? Yəni, dənizdə dalğa olur, tufan olur, külək olur. Yenə dəqiq fikrim yox. 60, 85, 18, 40, 70. Yəni, bunlar metrlərdir. 85. Dəqiq. İnsan memardır da, insan bilir ki, bir dəfə deməlidir sözü. Memar bir göz qırpınında bilir ki, nə necədir. Amma 85 deyirəm yenə də. Yəni son qərarım paşa. 85. 100%. Axşam bazarıdır. Tez.
Qərar ver paşa. Son qərarım budur, başqa alma gələn soru yox. Niyə sən 85 deyirsən? Mən sevirəm belə. 80-dən başlayan rəqəm göz yaddaşım yenə yaddaşına qalmışdı. Bəlkə baş... göz yaddaşın qardaş. Nə tərisdir? Ay Mətiş, belə bir şey yoxdur. Əslində çox, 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 çox təəssüf ki, cavab. Doğrudur! Getdik! Getdik, Mətiş, gəl. Sənə aparırıq ünvana. Tez çatdınsa, qalibsən sən. Paşa, paşa, paşa! Şahara gedirdin ümumiyyətlə. Sadəcə gəzir. Mətanət, sənin ayağın necə yüngül imiş? Yüngül idi. Ayağımı hara qoysan reytingdir. Ölçüsü qırsdı, ha? Nə? Ayağımı hara qoysan iştirakçı tapırsan. Təəssüratlarınızı bilmək istərdik. Bağ, ekran qarşısında izləyəndə təəssüratlar necə idi? İndi təəssüratınız necədir? Yəni eynən elə ekran qarşısında da, burada da yəni eyni hissləri keçirirəm. Sözün açığı çox maraqlı verilişdir. İnanırdınız verilişin reallığına izləyərkən? İnanırdım, indi tam əmin oldum. İnşallah bu gün qalib olsaz, Azərbaycan Dövlət Turizm Agentliyi tərəfindən, Azərbaycan Otellər Assosiasiyası tərəfindən məhz Qəbələdə 5 ulduzlu oteldə, Qafqaz Tufandağ oteldə gedib dincələcəksiniz. Təbii ki, bütün xidmətlər daxil. Bütün iştirakçıların arzusudur ki, oyunda qalib gəlsin. Və mən də istəyirəm ki, bizim komanda qalib gəlsin və bizim oyunçumuz Orxan bəy getsin Tufandağda istirahət eləsin. Paşam gəl. Məndə paşalarla yaxşı ol. Bravo! Paşam. De görüm. Birinci biz çatdıq yoxsa axı? Əslində mən düşünürdüm bu gün Mətanət xanım qalib olar. Nə? Akşin hal-hazırda gizlənib, xahiş edirəm akşin çıxsın ortaya. Təbii ki, düşündüyümüz kimi bugün yenə də Mətanət xanım qalib oldu. O qorxusundan deyil. Bakın, burada da olsa, gözlə çox qorxuram. Bir şeylə baxdı ki. Ha, mən əsirdim. Haftıq əsirdim, elə bir şey ola bilər. 5 kilo arıqlamışam, bu qaçaqaq. Mətanət de, Mətanət. İçində. Bizik. Bəli, siz qalib. Yes, biz qalibim, Mətanət. Təbrik edirəm. Kəmalənin ayağı bizə düşən rolda. Əslində, bugün yenilik oldu Kəmalə, Mətanət və əlbəttə ki... Paşa. Qaliblərin qalibi paşa. Belə, biz indi nə etməliyik? Biz indi gözləyirik, Akşinin elədiyi variantla gizlənirik, gözləyirik, görək Akşin haçan gəlir. Əziz tamaşaçılarımız gəlib çatmışıq finiş xəttinə. Artıq bir neçə saniyədən sonra təbii ki, Kəmalə ilk efirində bizi sevindirəcək. Biz gecikə bilərik, olay gizlənmiş də ola bilər. Ona görə bir balaca ehtiyatlı olmaq lazımdır. Mən birinci dəfədir ki, sən Mətanəti məğlub edirsən. Məğlub edə biləcək. Kəmalı xoş gördün, necəsən? Xoş gəlmişsiniz. Onlar gəlməyiblər ki, hələ. Hələ gəlməyiblər, təbrik edirəm sizi, Akşin. Təbrik edirəm sizi, Teymur müəllim. Sağ olun, siz qalibsiz demək istəyərdim, amma təəssüf ki, onlar artıq gəliblər. Gəliblər. Amma inanmıram gəlib çatsınlar. Çünki biz maksimum dərəcə tez gəlməyə çalışmışıq. Bəlkə bugün əminsən ki, siz qalibsiz. Mən əminəm. Amma ola bilər ki, məğlub da olaq. Yəni, bu oyundur. Amma istərdim ki, tam səmimi açıqlayasam. Çünki ürəkdən təbrik edim Orxan bəyi. 10 dəqiqə olaq. Ay, coşqun, çıx görüm ortaya. Doğrudan çatıblarsa çıxsınlar da ortaya. Mətiş, bax, mən bunu deyirəm də, bu necə ola bilər? Bu necə ola bilər ki, yəni bizdən əxarəcə gəlib çatarlar. Bu oyda axsaqqalı niyə məğlub edirsiniz? Dünyasında inana bilmərəm. Heç vaxt məğlub olmayan Mətanət. Adınız nədir? Adım Orxan. Orxan, Mətanətlə Teymur müəllim heç vaxt, yəni yarışa bilməz də bunu bilirsən. Bunu serialda da görmüsən, yəni bunu həyatda da gör, bunu verilişdə də bil ki, yəni bu qadına heç kimin gücü çatmaz. Ona görə də məğlub olmaq sadəcə elə verilişdə olsun. Yo, biz deyil. Sizin qiymətinizi vermişik, Mədəni xanımın
Azərbaycan geləcəkanında ona qalib gəlmək mümkündür. Amma siz də qalibsiz bu mənada ki, bu insanlarla tanış oldunuz. Teymur müəllim, çox deyirdin, gedəcəksən Qəbələyə, gedəcəksən bəs nə oldu, udmadın axı. Cavabım ver. Mətanət xanım görsən, serialda oxuyur, burada oxuyur. Cavab çox sadədir Mətanət xanım. Biz bugün iki bəy olaraq sizə görə. Bəhanədir. Çünki Teymur müəllim ən azından filmdə də olsa sizin həyat yoldaşınızdır. O da xalıma hörmət alır. Ailə münaqişəsi yaranmasın deyə bir olmalı. Paşa, gəl yanımıza. Paşa, qalib olmaq necə bir istəyir? Təşəkkürlər. Monoton keçən günümü rəqləndirdiniz. Çox sağ olun. Fərqlilik oldu. Monoton keçən günümü. Yox, Paşa çox maraqlı insandır. Paşa, belə deyim də, bir 5 ildən sonra yeni bir şəhər sala bilər. Bizim görüntülərimiz var. Digər proqramda qalib olan komanda iştirakçımızın istirahət görüntülərini izləyək. Gəlin, izləyək, ondan sonra keçəcəyik sponsorlarımıza. Artıq Qəbələ şəhərində istirahat edirsən. Qafqaz Otel və Tufandaq Otel, düzdür. Sən bu otellərdə indiyə qədər gəlib istirahat edəmişdin, yoxsa yox? Yox. Ümumiyyətcə, Qəbələ şəhərində olmuşsan? Qəbələdə olmuşam, mən Şəkil zonasından. Bizim yolumuz buradan düşürdü. Gedəndə gələndə həmişə dayanırıq burada. Tufandaqda olmuşam, Qafqaz Oteldə olmamışam birinci səfərdir. Birinci dəfədir? Bəli. Necədir səni qarşılamaq, ümumiyyətcə, nə xoşuma gəldi, nə xoşuma gəlmədi, necə istirahat elədin, yəni bizimlə bölüşə bilərsən? Hər şey superdir, hər şey əladır, yəni şərait, qarşılama. Mən Azərbaycan Dövlət Turizm Agentliyinə və Otellər Assosiasiyasına öz təşəkkürümü bildirirəm. Qafqaz Otelə öz təşəkkürümü bildirirəm, Tufandaq Otelə öz təşəkkürümü bildirirəm. Bizim üçün belə əla şərait yaradıblar. Gəlib dincəlmək lazımdır, bəs olab. Biraz da pul lazımdır. Mən də Qəbələ şəhərinə təşəkkürümü bildirirəm.
Çünki Qəbələ şəhəri olmazsa, Qafqaz oteli olmaz, Tufanda oteli olmaz. Siz də gəlin rahat şəkildə istirahat edin. Bayaq sən dediyi kimi şəhərin səsindən, küyündən uzaq olun. Və biz görüntüləri izlədik. Siz də əgər istirahat eləmək istəyirsiniz, əlbəttə ki, təbrik edirik. Siz də bu cür istirahat eləmək istəyirsinizsə, Fortuna verilişi qarşınıza çıxanda bizdən maraqlı oyun keçirdin ki, gedib 3 gün Qəbələ şəhərində, 5 ulduzlu oteldə, bax gördüyünüz kimi istirahat eləyəsiniz. Və keçmək istəyirəm bizim xüsusi sponsoru olan Full İçkilərinə. Full İçkiləri göy və ya qırmızı qabda, bir də 3 çeşidi var ki, ayıslı çaylardır. Mango ananas, səni çox sevdiyim. Şəftəli. Və limon. Siz də full için, full yaşayın. Coşkun, ən əsası artıq yeni bir məhsul təqdim edib. Mojito dadında artıq, belə deyərdim, müştərilər üçün bu yeni bir dadlı, yeni bir keyfiyyətdir. Qəşək, o da mənim sevdiyim. Mətanət, mojito. Bak, mıya uyğun seçib ki, bir mojito, mətanət. Mən də mətanətə mojitonu ikisini də sevirəm. Buyursun xanımlarınız, bunun gözəl xanımları hədiyələrimizi təqdim edəsin. Digər təşəkkürümüz olacaq təbii ki, bizim növbətli dostumuz Flagman ət və ət məhsullarına Kəmal İstərin hədiyələrimizi təqdim edək. Aa, bu nədir belə? Bəli. Yeyib-içməkdən boğuluq ki biz. Mətanət, gələn həftə sən yenə gəlib ütürək. Yə, mən heç burdan tərpəmirəm, elə birinci günə kimi burada dayanacam. İkisin mən götürüm, ikisin sən. Baxın, 70-dən çox çeşidini sizlərə təqdim edir. Rus resepləri ilə hazırlanır. Xatırladaq ki, istənilən market və supermarketə yaxınlaşmaqla məhz Flagman ət və ət məhsullarını əldə edə bilərsiniz. Flagman, hər zaman bir addım öndə. Bir addım öndə, bir addım hər zaman. Əslində, ən sevdiyim kalbasa növü bu Axotniçidir. Mən tez-tez ova gedirəm axı. Buna görə Axotniçi kalbasası mənim yanımda olmalıdır. Və Coşkun, sonda qonaqlarımıza təşəkkür etmək istəyirəm. Mətanət xanıma, Teymur müəllimə ki, dəyərli vaxtlarını ayırdılar, bizimlə bərabər oldular bugünkü gündə və maraqlı bir proqram təqdim etdik. Və sonda həqiqətən mən Teymur müəllim, Mətanət xanım, xanım deyim də, Teymur müəllim dedim. Hər ikinizə sonsuz təşəkkürümü bildirirəm. Çünki ilk addım atdığım gündən bu sənətə hər zaman mənim yanımda olublar. O insanlar ki, kimin qarşısına çıxdı, mənim kimi şanslı olacaqlar. Sağ olun, var olun, gəldiniz, şərəf verdiniz və sizinlə çox gözəl bir maraqlı verilişimiz keçdi. Burada qarşı tərəfdə uduzmuş kimi göstərdiyimiz dostlarımız ki, var ki, vallahi heç məqlub olmamışsınız, uduzmamışsınız, əsas odur, sponsorlarımızla gözəl belə hədiyə qazandınız və Paşa sən təbrik edirəm. Bu hədiyə verilən məhsulları yeyib içib qarıb yenə gələcək. Biz bir ailəyik, ona görə də hədiyə hara getməlidir? Evə. Evə soyducu. Kişi, qonmugir, getdik. Onda mən də gedirəm də, Mamulya, mən də gedirəm. Sağ olun, görüşərik, sağ olun. Bələziz tamaşaçılarımız, biz artıq qonaqlarımızı yola saldıq. Təbii ki, Kəmal ilə bərabər Coşkun da aramızdan getdi. Gələn həftə eyni saatdə, eyni vaxtda görüşmək ümidi ilə özünüzə yaxşı baxın. Sağ olun.